1995-ci il Bakı anında olmuşam. Sentyabrın 21-i çağırışı, hərbi səbəbəyədən çağırıblar. Təlim, Pürüşkülə təlimdə olmuşam bir həftə. Sentyabrın 27-sində aktiv döyüşlərdə, Füzuli rayonunda aktiv döyüşlərə qatılmışıq hərbisi olaraq. İlk döyüşümüz sentyabrın 30-u olub. 30-undan sonra biz başlamışıq aktiv döyüşlərdə olmağa, yəni çəngərləri, yarğanları yara-yara getmişik qabağa. Oktyabrın əvvəli ikisi ya üçü yaralanmışam, yəni nə danışmışam, nə eşitmişəm. Yanındakılar ya qəlb yarası alıb, ya şəhid olublar. Biz orada 2 gün səngərdə qalmışıq, yəni yağışın içində. O qalandan sonra da 2 gündən sonra biz düşmüşük aşağı. Ayın 5-i düşmüşük aşağı, azı, 5-i düşdü aşağı. 5-i düşəndən sonra ayın 6-ı məni göndərdilər qospitala. Qospitalda MPC paratrauma peçatını vurdular ki, yəni travma almışsan, çünki nə danışır, nə eşidirdim. Sonra qulağım açıldı, amma danışmadım. Üstündən 3 gün, 4 gündən sonra dilim açıldılar, yəni keçər-keçər dilim başlayıb açılmağa, başlamışam danışmağa. Ondan sonra tezim döyüşlərdə olmuşam, yəni yenə qabaqda getmişik. Ayın 14-ü bir də yaralanmışam qəlb yarasından, sol ayağımdan qəlb yarasından yaralanmışam. Yaralandan sonra tezən füzuliyə qospitala gətiriblər, qəlbəmi çıxardıblar, müalicə ediblər, çirkin yuyublar. Yəni təmizləyib 10 gün qospitalda qalmışam. 10 gündən sonra tezən təxliyə olmuşam öz hərbi hissəmə, öz taboruma. Tezən gedmişik döyüşlərə, Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak eləmişik. Yəni, ta ki, axırıncı günə ki, noyabrın 9-unu 10-una keçən, yəni o qərar çıxana kimi. Ondan sonra biz yəni düşdük Cəbrayıla, orada bir ay falan qaldı. Mən də sənədimi o ilk qərarda elə idi ki, 3 ailə 3 uşaq olanlar, nə 35 yaş tam olmuşlar falan. Bir də yaralılar təxris oldu. Mən də oradan yaralı kimi təxris olmuşam dekabrın 13-ü. Dekabrın 13-ü təxris olundan sonra getmişəm müalicəyə. Müalicə kursu keçmişəm, sonradan gəlmişəm papayından arayış almağa ki, mən orada yaralanmışam. Hərbisi də mənə arayış verib ki, bu filan vaxtdan, filan vaxta kimi yəni yaralı olub, filan yerdə döyüşlərdə də olub. Sonra qərar çıxdı Füzulidən Xocavəndin rayonun azad edilməsinə görə kirəm medalına tərtif olundum. Sonra Papayın qospitalında müalicə keçmişəm, komissiyadan keçmişəm, hansı 2 ay yaxın gedib gəlmişəm. Orada biz sürməkçilik də, yəni incidir də, o deyir ki, bu gün yox, sala gəl, sala yox, bu gün gəl. 2 ay yaxın vaxtım gedib. Axıda da sənəd veriblər, sənəddə 17B yazılıb, yəni ki, və orada yazılıb ki, süt dövrünə hərbi xidməti yararsız, yəni Vain Betmatı hərbi biletimi niqodun ediblər, yararsız ediblər. Müharibə dövrünün məhdud yarıldı, plus da müşahidəçi zərurəti var. Yəni, bununla belə mənə heç bir əlillik təyin olunur. Mən 2 gün, 3 gün bundan qabaq getdim Dost Agentliyinin Tibbi Sosial Ekspresiya Komissiyasində. Mən olaraq bildirdim ki, mən hərbiçi olmaq istəyirəm, maxa kimi, gizli kimi. Yəni, forma giyinib, xidmət etmək istəyirəm. Onlar mənə dedilər ki, sən yaramırsan, yəni hərbiyə, çünki səndə artıq bu sənəd var. Yəni, bu sənəddə də yazılıb ki, hərbi travmadır, Azərbaycan Respublikasının müdafiə zamanı alınmışdır. Dedim, məndə anadan gəlmə deyidilər bu. Yəni, bu, özünüz yazmışsınız da, yəni bu şeydə. Yəni, orada almışamsa, yaxşı, mənə niyə əlilliyi vermirsən? Heç nə demir, susuz baxıbdır. Mən nə prava alıb, məsələn, taksidə işləyə bilmirəm, çünki bütün sistemdə göstərilib, psixiatriyada yatmışam 14 gün. Sonra öz psixiatrimdə müalicə alıram. O da mən, yəni sağ olsun ki, pulsuz da, yəni heç bir dövlət qurumunun dəstəyi olmadığını, yəni öz büdcəsindən adam mən müalicə edir. Sadəcə dərmanlarımı özüm alıram. Yanvarın əvvəli mən yaşada zəng vurdum ki, mənə dərmanlarıma ehtiyacım var, pulum qutarıb, mənə dərmanlara ehtiyacım var.
dərmanlarla bağlı olan məbləği qərar çıxıb ki, ancaq əlillik alanlara düşür də. Dedim yəni ki, mənim biz bunun yoxdur. Mənim biz dərmanlar lazımdır psixiatriyadan. 50-yi də hələ gözləyirəm. Dekabrın 23-də mən 50-liyi vermişəm. 2021-ci ilin dekabrın 23-də 50-liyə müraciət etmişəm. Aprelin 5-i ya 6-sı idi. Qərar gəldi mənə ki, yəni üstünə 4 aydan sonra da belə deyim. 4 aydan sonra qərar çıxıb ki, şeydir, sənin 50-liyi düşmür. Səbəb kimi də elə səbəblər göstərə bilər ki, heç gülməlidir də, yəni elə bir səbəblər yoxdur da. Halbuki mən ona gedəndə tibbi sosial əlilliyin bərpa mərkəzində. Mən oradan onunla həkim idi. Məndən soruşdular, yəni, özünü necə hiss edirsən? Dedim ki, yəni dərmanlıyam da, yəni dərmanlı olanda sakit olanda bu dəqiqə dərmanlı. O hətta mən reseptimi görüb bir dərmanı 2 dənə atdım, yəni ağır dərmandır. 2 dənə kitab rəqqə atdığımı görəndə şopa düşmüşdür ki, yəni bu ağır dərmandır, sən bunu 2 dənə niyə atırsan? Dedim, yəni psixiatram bunu deyib, yəni bu sağalma prosesi belə olur da, yəni bu müalicə prosesi belədir. Orada sonra mənə dedilər ki, narahat olma, hər şey yaxşı olacaq. Başım ged, 14 iş günü ərzində sənə cavab verəcəm. Martın 15-i getmişdim ora, sonra da aprelin əvvəli idi, yəni qərar çıxdı ki, sənə düşmür şey. Əlillik sənə düşmür. Ondan sonra veteranlığımı da ala bilməmişəm. Deyirlər ki, Finkodun səhv gedib hərbistinə ona görə. Getmişəm ki, biz mən gedibsə bir zəng vurum, bir soruşum, görəm kimdir də bu Hüseyin Rəsul. Ümumiyyətlə, bu Füzulidə neyin idi sentyabrın 27-sindən? Noyabrın 10-una kimdə, yəni bu Füzulidə neyini bu, necə olub yaralandı, kimdir bu? Heç onu da maalesef, deyir ki, mənə ki, sən özün deyir, zamanlı özün gecikdirmirsən, də gələk tez gələdən ərzə yazdırıblar mənə ki, sürətli olsun proses. Halbuki, heç o dərmanların pulunu verəcək eləmir də, yəni belə deyim də, oradan 80 man alacağım pulu apalıb tezdən dərmana verəcəm də. Halbuki, yaşat fondu demişdi ki, biz bütün sənə dərmanları qarşılayacaq, amma yanvarın birindən sonra deyək ki, biz qarşılamaq üçün qərar başqa cür dəyişdirdik, mütləq 50-liyi almalısın. Yəni, 50-liyimi də verməməklərin səbəbi də çox belə absurddur, çünki məndə yüngül xəsarət alanlar belə 50-liyini alıblar rahat şəkildə. Üçüncü qrup 50-liyini alıb, mən onların da ağırlanıb, özləri deyilərdi ki, sən bizdən ağırlı olub, sənə verməyiblər, amma bizə veriblər də, yəni. Və bu da yazılıb, yəni bu sənədlə mənə heç bir şey düşmür. Deyilər ki, sənə düşmür də, yəni işləyə bilmirsən, yəni maqazinə satıcı işləyə bilərəm. Çünki sistemdə psixiatrik durumu normal deyil. Yəni, nə prava verirlər ki, məsələn, taksi işləyə bilir. Heç yerdə işə götürmürlər. Ancaq fəhlə kimi də, yəni gündəli işlərdir, yəni rəsmi iş şey olmayanlardır. O da ki, yəni belimdə onuru, sütun əyriliyinə görə. O da bilmirəm, notun udarından sonra vapşıb, yəni daha da ağırlaşıb, onu heç qeyd eləmir bir sənəddə. Ağırlığını görə heç onu da ağır yük qaldıra bilmədiyim üçün, yəni 5 kilodan artıq mən yük qaldırma olmaz. Ona görə də heç ki, fəhlətçi də eləyə bilmirəm. Amma heç əlilliyimi də vermirəm. Əlilliyini də deyilər ki, çəngi, yəni normal da deyil. Özün deyil, əlin ayağın deyil, yerindədir. Deyirəm ki, mütləq ya əlimi, ya ayağımı itirərdimsə mənə 50-liyi verərdim. Ya nə bilim, deyirəm, şəhid olardım ki, hə, məsələn, ayılıb bilərdim ki, ailəmə 500 manat gedir. Bu dəqiqə heç ilə doğanmaq olmur da. Bunların dediyi bir şey, adam özünə belə deyim də, geçsən ki, şeydir. Gel burada ölsəydim, buna yaxşı idi da. Yəni, halbuki sürməkçilikdir. Yəni, mən bir dəmə bu sənədə almaq üçün 4 ay, 5 ay vaxtım gedib də, yəni ancaq sürünmüşəm də ki, gedim papayına gedim, gəlim, gedim, gəlim. Heç onun yəni yol pulları, stresi, xərci falan, heç o ayrıca bir şeydir, yəni. Müəyyən müddətə qədər dostlarım kömək edib, amma nə qədər dostlar gedib deyəsən ki, hə, mənə kömək edirlər. Heç bir dövlət qurumu, bir deputat bir dəfə 2 kilo düyür göndərib, bir baba falcı bir şey, o bu heç vaxt zəng vurmur. Ancaq boş-boş tədbirləri, Nigar Harpa daraydı bizdə. Yığır boş-boş tədbirləri çağırıb, bir də qışqırdım üstündə ki, yəni mən belə şeydir. Hətta mən suyun borcu olanda belə mən ödəyə bilməyəndə mən onları yığmışım ki, mənim köməkliyi də suyun borcunu bağladı, evin kommunalını. Çünki mən heç nə ala bilmədim, müalicə alım, kursun, işləmirəm. Valla demişdir ki, bizim o büdcə onu qarşılaya bilmir və icra hakimiyyəti deyil, yəni boş-boş ancaq tədbirə çağırır, heç birinə getmirəm. Bir dənə axırıncını çağırırlar ki, bir dənə tətunamı verəcəyik. Onu elə belə getdim, götürdüm. Yəni yazılıb ki, hə, sağ olun, burada işte, müharibədə iştirak edirəm, sən Səbah rayonu adını qaldırmışsan.
Necə o ondan sonra heç nə maraqlandı, nə bir şeydi. Halbuki yalandan göstərirlər ki, hə, güyü getdi, ona maraqlandı, buna maraqlandı. Prezidentin sərəncamına 2 dənə medal almışam, Füzuli ilə Xocavəndi ilə. Yəni bu medallar nə işə yarayır, heç özünü bilmirəm. Yəni ya bunu satın, heç olmasa dərman pulum çıxsın, müalicə kursun pulu çıxsın ki, ya bunları sinəmə takım, hərbi formada geyim, deyəm ki, hə, mən qalaba qazisiyəm, dilənim günə 10 manat, 15 manat pul çıxardım. Yəni bu başqa variantı yoxdur. Buradan da Prezident İlham Əliyevə yəni, bildirmək istəyirəm ki, yəni bir dənə imzavuzla getdi, döyüşdü, amma ki ondan sonra hər şey yaxşı olacaq, hər şey belə olacaq, hər şey qazilə, hər şey qazilərin şəhid anaları, döyüş iştirakçıları üçün hesabına bu torpaq alındı, didiz, amma otaqda heç nə yoxdur da, yəni heç kim nə maraqlanır, nə bir şey. Yəni heç olmasa buna bir çarə qılın ki, yəni bu sənədi nə edə, yəni bu sənədə ya lazımdırsa, heç olmasa mənə hər bir biletimi tezdən baxsınlar, yəni yararsız eləməsinə, yararlı eləsən ki, mən də işimlə məşğul olum. Amma bütün sistemdə yararsız kimi qeyd olunur, heç yerə işləyə bilmərdə, yəni heç olmasa ona baxsınlar.